Rusiya Dövlət Dumasının MD5 işləri üzrə komitəsinin birinci müavini Konstantin Zatulin Paşinyana xəbərdarlıq edib. O, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sammitindən sonra Ermənistanın baş naziri Nikol Paşinyanın ikili oyun oynamasından şübhələndiyini bildirib. Zatulin bunu Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bəyannaməsinin layihəsini imzalamaqdan imtina etməsi ilə izah edib. Nikol Paşinyan bizimlə ikili oyun oynayır. Bir tərəfdən o başa düşməlidir ki, bir çox ermənilər Rusiya-Ermənistan dostluğu ideyası ilə tərbiyə olunublar. Digər tərəfdən səhərdən axşama kimi Paşinyanın bütün tərəfdarları Rusiyaya xəyanəti və Ermənistana, Azərbaycandan qoruya bilməyən təşkilatın dəyərsizliyini gözləyirlər deyə deputat bildirib. Zatulin əlavə edib ki, Rusiya Prezidenti Vladimir Putin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sammitinə Ermənistana hörmət və onu müdafiə etməyə hazır olduğunu nümayiş etdirmək üçün gəlib. Lakin Paşinyan Azərbaycanla sərhədə təşkilatın monitoring missiyasının göndərilməsini təsdiq edən sənədi imzalamaqdan imtina etməklə bu tapşırığı çətinləşdirib, deyə Zatulin qeyd edib.